Daxili İşlər Nazirliyinin İdman Cəmiyyətinin fiziki hazırlıq üzrə baş inspektoru, polis polkovnik leytenantı Eduard Məmmədov və ZV Fight klubunun məşqçisi Ayaz Mehdiyevin tələbələri daha bir yarışda uğurla çıxış ediblər. Onların yetirmələri şəhid Mayor Asiman Əliyevin xatirəsinə həsr olunan yarışda 16 qızıl, 5 gümüş və 8 bürünc medalın sahibi olublar. Bu turnirdə ilk dəfə iştirak edən Eduard Məmmədovun oğlu Raul Məmmədov da parlaq çıxışı ilə diqqət çəkib. O, iki döyüşdə vaxtından əvvəl qələbə qazanaraq qızıl medala yiyələnib. Sağ! Работай! Вот так! И хорош! Опа! Bundan başqa, Dünya və Avropa çempionu Amin Quliyev də yarışda qələbə qazanıb. Dəfələrlə beynəlxalq turnirlərin qalibi olan Ağ Canavar ləqəbli idmançı bu dəfə də rəqiblərinə şans verməyib. Beləliklə, ölkəmizin fəxri, 26 dəfə dünya çempionu olan Eduard Məmmədovun yetirmələri daha bir turnirə uğurlu çıxışları ilə damğa vurublar.